Bəziləri atları elə xaraba günə qoydular, bəziləri daha yeri düşüb deyirəm, Hacı sözünü o günə qoydular. Kərbəlayı sözünü o günə qoydular, Məşədi sözünü o günə qoydular. Borcu alıb, telefonu söndürməklə, düşər yeri danışaram, ayırmışam, yazmışam. Çatmayıb mənə vaxtı ki, hələ bu xütbəmi qutarmayıb danışacam. Atları qoruyub saxlayalım, dindarlıq adını qoruyub saxlayalım, qardaşlar. Dindar cəmiyyətdə bir sözü tanınmalıdır, xidmət edir, yəni alan yox, nəsə verir. Dindar belə tanınır, nəsə verir, alır yox. Hələ görə onu, bunu biraz mənə pul ver, biraz mənə kömək edir. Vəziyyətim pişdir, orada danışar, burada da. Danışma dərdi, hamıya kimə gəldi. Sən dərdlərə qulaq as, sən əlacılə. O da iman və o da təqva, səndə yaradan o alandadır.